Uşaqların zehni inkişafı, onların ətraf aləmi qavraması, şəxsiyyət kimi formalaşması üçün ən mühüm amillərdən biridir. Mütəxəssislərin fikrincə, uşağın yaşıtlarından geri qalması, adaptasiya və ünsiyyət problemi yaşamasının başlıca səbəbi onun sosial mühitdən uzaq qalmasıdır. Bu cür uşaqlar hiperaktiv olur və duyğularını ifadə etməkdə çətinlik çəkirlər. Biz uşağın iç dünyasını, öz zəkasını, öz fikrini, öz duyğularını önə çıxarmalıyıq ki, uşağın hansı yönə gedəcəyini, hansı belə deyək də, zəka problemi var mı, yox mu və yaxud da inkişafı hansı yönədir onu üzə çıxaraq. Məsəl üçün, əgər biz uşağımızı bilib-bilmədən rəsim dərnəyinə göndəririksə, bəlkə də onun rəsmə olan heç bir marağı yoxdur. Çünki onun daxilindən gələn, onun içindən gələn, onun beyin inkişafı tamamilə başqa bir yönə. Sözsüz ki, bu cür xoşa gəlməz hallar uşaqların təhsilinə də öz təsirini göstərir. Bakı Şəhər Təhsil İdarəsi nəzdində Təlimə Dəstək Mərkəzinin metodisti Xəzər Əkbərlinin sözlərinə görə, uşaqların cəmiyyətə yararlı fərd kimi yetişməsində valideynlərin rolu böyükdür. Uşaqların müəyyən yaş dövrlərində istər məktəbə gedər, istər məktəbə başladıqdan sonra zehni inkişafının izlənilməsi və ona müvafiq olaraq dəstəkləyici mühitin yaradılması vacib məqamdır. Zehni inkişafı birinci növbədə təmin edən nitqin inkişafıdır. İlk dövrlərdə, erkən yaş dövrlərindən etibarən nitqin formalaşmasında həll edici rolu valideyn oynayır. Çünki uşağın ilk dərk elədiyi sosial mühit onun ailəsidir, onun yaxın çevrəsidir. Burada valideynlərin istifadə elədiyi söz ehtiyatı olduqca vacib məqamdır. Müsahibimizin sözlərinə görə, uşağın fikrini dərsə yönətmək üçün onunla söhbət etmək, söz ehtiyatını artırmaq üçün isə kitab oxutmaq lazımdır. Bunun üçün, məsəl üçün, hər hansı bir müzakirələrin təşkil edilməsi, şagirdi uşağı maraqlandıran suallar ətrafında müzakirələrin təşkil edilməsi, bədii qiraət, diskussiyaların təşkil edilməsi onun zehni inkişafının təminində mühüm rol oynayacaq. Uşağın fiziki aktivliyi, istər onun qidalanması, istər onun belə rutin fəaliyyətlərdən fərqli fəaliyyətlərə cəhd etməsi də önəmlidir. Fiziki hərəkətlilik sinapsları beyində demək genişləndirir, çoxaldır, beyindəki əlaqələri gücləndirir. Bu zehni inkişaf üçün olduqca vacib məqamdır. Bundan başqa uşaqların düzgün qidalanması da olduqca vacibdir. Sağlam qidalanmayan uşaqlar digərləri ilə müqayisədə daha zəif olur, yaddaşsızlıqdan əziyyət çəkirlər. Onların rifahı üçün hər birimiz diqqətli olmalı, qayğı və sevgidən məhrum etməməliyik. Günel Məmmədyarlı, Şahin Rüstəmov, ATV Səhər.